Bayram sənə necə gözəl yaraşır Azərbaycan. Bəli, bugün 8 noyabr, zəfər günündən bayraq gününə keçid alırıq. Zəfərin daimi, bayrağın uca olsun Azərbaycan. Birinci onu demək istəyirəm ki, qazilərimizə, şəhidlərimizə Allah rəhmət eləsin. Zəfər gününü qeyd eləmək çox həyəcanlıdır bizim üçün. Biz çox sevinirik ki, gəlmişik buralara qədər. Yəni, hisslər əvəz olunmazdır. Mən də bütün Azərbaycan xalqının, o cümlədən bu zəfər bayramında bütün iştirakçıları, şəhidlərimizin əvvəl valideynlərini, onların ailələrini təbrik edirəm bugün münasibəti ilə. Ən çox onların haqqı var bu bayramı keçirtməyə. Həmçin Azərbaycan xalqını təbrik edirəm. Zəfər bayramına qatılmaq bizə çox həqiqətən gözəl hissələtdirir. Yəni, vətənimizin bu qədər gözəl zəfərli günündə çox qürurlanırıq da. Çox sevinirəm, nə danışsan. Belə bəlkə dünyada belə bir iş olmayıb ki, sən 30 ildən sonra torpağına inanmıram amma mən. Sağ olsun bizim dövlət başçımızın ki, bizə bu şəraiti yaratdı. Biz gedib öz torpaqlarımızı gördük. Gözəl, möhtəşəm bayram münasibəti ilə təbrik edirəm. Allah ordumuzu, xalqımızı, Ali Baş Komandanımızı qorusun. Gördüyünüz kimi Dəniz Kənarı Milli Parkda Zəfər Günü münasibəti ilə keçirilən bayram konserti atəşfəşanlıqla davam etdirilir.